Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemine ve salatu ve selamu ala eşrafil enbiya'i vel mursalin Ebil Kasimil Mustafa Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem. Esselamu aleykum cemiyen ve rahmetullah ve berekatuh. Hoş gördük her birinizi aziz ve değerli temaşatçılar. Allah gününüzü hayırlı ve bereketli karar versin. Allah'a ant veririm izzet ve celalına getdiyimiz mübarək İslam dininin üzərində addımladığımız yolda Allah hər birimizi müvaffəq və müəyyət eləsin. Amma bugünkü bəhsimiz əsrimizin son möcüzəsi, bəşərin xilascarı İmam Məhdi əleyhissalatu vəssalam haqqındadır. Əlbəttə biz bu dünyada ibadətimizin kənarında bildiyiniz kimi Allahın vəlilərini də tanımalıyıq və bilməliyik ki, əsrimizin vəlisi kimdir, əsrimizin vəlisi hardadır, əsrimizin vəlisi nə üçün qeybətdədir və nə şəkildə qeybətdədir. Uca yaradandan diləyirəm ki, Allah o vəlini bizə tanıtsın və onun şəfaətini hər birimizin halına şamil eləsin. İmam Zaman əleyhissalam haqqında onun yaşam tərzi haqqında sual mövcuddur. Sual bundan ibarətdir ki, İmam Zaman əleyhissalam, İmam Zaman əleyhissalam başqa bir planetdə mi yaşayır, yəni başqa bir məkanda mı varlığı davam eləyir, hüzuru davam eləyir, yoxsa elə bu yer kürəsində mi yaşayır? Bu bir sualdır və bu sualın cavabında 3 təsəvvür mövcuddur. Yəni, İmam Məhdi əleyhissalam deyir sağdır, ömrü uzundur, yaşayır. Amma harada yaşayır? Bu dünyada yaşayır, yoxsa başqa bir aləmdə yaşayır? Bu cavabda 3 dənə fərziyə mövcuddur. Fərziyələrdən biri, yəni 3 düşüncə mövcuddur. Düşüncələrdən biri budur ki, ümumiyyətlə İmam Zaman əleyhissalam yaşayır, sağdır. Amma bu qalaktikada deyil. Bəlkə başqa bir qalaktikada yaşayır və başqa bir aləmdədir. Zühur elədiyi gün, zühur elədiyi zaman bu aləmə nazil olacaq və zühuru buradan başlayacaq. Bu bir nəzərdir və bir fərziyyədir. İkinci fərziyyə bundan ibarətdir ki, xeyr, İmam Zaman əleyhissalam elə bu dünyada yaşayır. İnsanların içərisində yaşayır. Amma bir cür yaşayır ki, gözlər onu dərk eləyə bilmir. Yəni, bir cür yaşayır ki, onun şəxsiyyəti qaibdir. Şəxsiyyəti qeybətə çəkilib. Yəni, yaşayır, amma biz onu görə bilmirik. Fərz edin, buradadır, amma biz onu görə bilmirik. Yəni, nə cür tozih versək daha yerinə düşər, belə deyək də, ruh şəkilində mi yaşayır və yaxud görünməz şəkildə mi yaşayır? Bu bir nəzəriyyədir ki, İmam Zaman yaşayır, amma insanlar arasında görünməz formada yaşayır. Bu ikinci təsəvvürdür. Üçüncü təsəvvür bundan ibarətdir ki, üçüncü fərziyyə, yox, İmam Zaman əleyhissalam elə bu dünyada yaşayır. İnsanların içərisində yaşayır və onun şəxsiyyəti də insanlar içərisindədir, amma biz onu tanımırıq. Yəni, qarşımızdan gəldiyi zaman biz onu tanımırıq. Amma o var, yaşayır və biz onu görürük. Amma biz onu tanımırıq. Demək, 3 dənə təsəvvür oldu. Birinci təsəvvür bundan ibarət oldu ki, başqa aləmdədir. İkinci təsəvvür bundan ibarətdir ki, bu aləmdədir, amma şəxsiyyəti qeybətdədir. Üçüncü nəzəriyyə budur ki, bu aləmdədir, amma nədir? İmamın özü yox, bəlkə varlığını biz görə-görə onu tanımırıq bu şəkildədir. Biz kitablara nəzər salsaq, hədis kitablarına və oradakı İmam Zaman əleyhissalamın haqqında bəhs olunan hədislərdən bəhrələnsək, oradan belə bir nəticə götürürük ki, üçüncü nəzər daha üstünlük daşıyır. Və üçüncü nəzər haqqında bir çox hədislər də mövcuddur ki, bəs İmam Məhdi əleyhissalam bu dünyada yaşayır, biz insanların içərisində yaşayır
biz insanlar onu görür, amma onu tanımırıq. Bu şəkildə imam qeybətdədir. Yəni, imamın qeybəti bu qədər şəffafdır, bu qədər aydındır, bu qədər bəsitdir ki, imam elə bizim içərimizdə yaşayır, amma biz onu nədir? Tanıyı görürük, tanımırıq. İmamın şəxsiyyəti qeybətdədir, şəxsiyyət olaraq bilmirik, budur imamımız. Bu qeybətin və qürbətin ən acısıdır da, insan bir insanı görür, amma tanımır. Və yaxud o insan müntəziri görür, amma bəzi səbəblərə görə Allahın əmrinə tabidir, özünü tanıtmır. İmam elə bu cür yaxınımızda ola-ola qeybətdədir. Bəzən biz düşünmürük İmam Mehdi hər hansı bir planetdədir, oradan nüzul nazil olaraq və yaxud görünməz bir şəkildə yaşayır. Xeyr, hədislər deyir, elə imam burada yaşayır. Bunun qeybəti məzlum qeybətdir. Biz şəxsiyyətini tanımırıq imamın. Deyir, hətta bəzi hədislərdə var, deyir, İmam Mehdi əleyhissalam zuhur eləyən zaman bəzi insanlar deyəcək, biz bunu görmüşdük, biz bunu görmüşük. Deyir, İmam Mehdi əleyhissalam müntəzirlərin gözünə bir cür görünüb, amma şəxsiyyəti naməlum şəkildə. İnsanlar ağa deyir, zuhur eləyəndə təəccübdən baxacaqlar ağaya, deyir, biz bunu görmüşdük, bu şəxsi görmüşdük, nə üçün tanımamışdıq? İmam Mehdi əleyhissalamın qeybəti bu şəkildədir. Mən bir neçə dənə hədis bu zəmində istəyirəm oxuyam və hədisdən də məlumdur ki, İmam Mehdi əleyhissalam elə bu cür insanlar içərisində, amma şəxsiyyəti məchul və qaranlıqdır. Bir dənə hədis var İmam Sadiq əleyhissalamdan. İmam Mehdi Əcəlallah Teala Fərəcəhu Şərifin qeybəti haqqında danışır İmam Sadiq əleyhissalam. Bizim bir nəvəmiz olar, o qeybətə çəkilər və onun qeybəti bu şəkildə olar. Orada açıqlayır və yetişir bu hissəsinə ki, deyir, insanlar nə üçün təəccüb eləyər onun qeybətinə? Deyir, Allah nə cür Həzrəti Yusuf əleyhissalamla davrandısa, elə İmam Mehdidən də o cür davranar. İmam Zaman əleyhissalam, bilirsiniz ki, Həzrəti Yusuf əleyhissalam qeyb oldu. Amma nə cür qeyb oldu? Şəxsiyyəti qaranlıq şəkildə qeyb olmuşdu. Amma vücudu insanlar içərisində idi. Yaşayırdı, yiyirdi, insanlar onu görürdü, o insanları görürdü. Amma şəxsiyyəti məcul idi, şəxsiyyəti qaranlıq idi. Oxşadır İmam Zaman əleyhissalamın qeybətini Həzrəti Yusifin qeybətinə. Bunu kim idi? Bizim nəvəmiz İmam Mehdinin qeybəti, bunun qeybəti kim idi? Yəni, onun şəxsiyyəti nədir? Məchuldur. Şəxs olaraq insanlar onu tanımır. O insanları tanıyır, amma şəxsiyyətini Allahın əmri olmadan bilindirmir. Allah izin versə şəxsiyyətini bilindirər. İzin verməsə, ta gözləyəcək Allah izin verə. Ona görə də İmam Zaman əleyhissalam Allahın izinini gözləyir. Gecə və gündüz Allahın izinini gözləyir ki, öz şəxsiyyətini elan eləyə. İmam bilirsiniz də nə qədər qürbətdədir. Çox uzun zaman oldu İmam Zamana. Min ili keçib ki, imam hüzuru var insanlar içərisində. İnsanlar o şəxsi şəxsiyyət olaraq tanımırlar. Nə çox insanlar da cəhd eliflər İmam Mehdi əleyhissalamın müntəzirləri qismində olan insanları. Cəhd eliflər İmam Zaman ağayı görələr. Bəziləri bu şərafətli məqama nail olublar, bəziləri də nail ola bilməyiblər. Nail olanlara da göstəriş verilib ki, siz bu gördüyünüz əhvalatı nəql etməyə heç bir həqqiniz yoxdur. Hətta o kəslər ki, İmam Mehdi əleyhissalamdan mülaqat eləyib, görüş eləyiblər, onlar həmişə dünyadan köçdükdən sonra onların halətində bu nəql olub. Heç zaman bunlar İmam Mehdi əleyhissalamı gördüklərini diri halətdə nəql eləməyiblər. Amma bəzi istisnalar var ki, əgər orada bir şey baş versəydi, orada bir kimsə onu görsəydi,
orada qaçış olaraq bəzi şərtlərlə razılaşma olurdu ki, məsələn, mən nə qədər həyatdayamsa bunu kimsəyə nəql eləmə. Və s. və ilə axır. Başqa bir dənə də hədis var. İmam Zaman əleyhissalamın bu dünyada yaşaması və insanların içərisində yaşayaraq onun şəxsiyyətinin məzhul və qaranlıq olmasından ilgili imamın ikinci naibi var idi, mərhum Muhammed ibn Osman. İmamın xas naiblərindən idi ki, imam qeybəti suğrada olan zaman, kiçik qeybətdə olan zaman imamın rəsmi naibləri idi. O naiblərdən ikincisidir. Bunlar ki, imamı daha yaxından tanıyırdılar. İmama daha yaxından münasibət qurmuşdular. O hədisdə o bir dənə söz deyir, and olsun Allahın izzət və cəlalına. Muhammed ibn Osman deyir, and olsun Allahın izzət və cəlalına. Hər il həcc mövsümündə İmam Zaman əleyhissalam insanların içərisində Beytullahda təvaf edir. Bax, deyir, hər il İmam Zaman əleyhissalam həcclərlə birlikdə Allah evinin başına təvaf edir. Ey o şəxslər ki, həcə gedirsiniz, müşərrəf olursunuz, Allah evini ziyarət edirsiniz, 100% bilin, İmam Məhdi əleyhissalamın huzuru Kəbə evinin kənarındadır. Milyonlar təvafdadır, amma o həzrəti tanımır. Bu nə cür qeybətdir, nə məzlum bir qeybətdir. Milyonlar müsəlman təvaf eləyir, əsrinin imamını tanımır, əsrinin imamı onlardan birlikdə orada təvaf eləyir. Bak, bu məzlumiyyətdir. İmam nə üçün zuhur eləmir? İmamın zuhuru nə üçün təxirə düşür? Buna görə ki, o şərait ki, İmam Məhdi əleyhissalam zuhur eləməlidir, o şərait yetişməyib. Ona görə İmam Zaman əleyhissalam Allahın əmrini gözləyir. Şəxsiyyətini gizli şəkildə nədir? Saxlamaq məcburiyyətindədir. Bildiyiniz kimi, bir şəxs var, böyük alim Əllamə-i Əmini. Əllamə-i Əmini böyük şəxsiyyətdir, Əl-Qədir kitabının müəllifidir və Əllamə-i Əmini Şiyanın qəlb kitabını yazdı. Allah onun ruhunu şad eləsin. Çox görkəmli bir şəxsdir. Onun kitabından bir çox insanlar həqqaniyyəti dərk eləyiblər və həqiqətə çatıblar və eyni zamanda çox sənətli bir kitabdır. Əllamə-i Əmininin bir yeznəsi var idi. Şeyx Qulamırza Kəsai. Şeyx Qulamırza Kəsai adında bir yeznəsi var idi. Bu nəql eləyir. Deyir ki, mən Təbrizin mədrəsələrindən birində getdim, tələbə oldum. Bir uzun müddət orada dərs oxudum. Deyir, mədrəsənin bir xadimi var idi. Çox səfalı bir şəxs idi. Çox mömin bir şəxs idi. Deyir, onu mədrəsədə bütün tələbələr sevirdi. O tələbələrin qəlbində idi. O qədər saf bir şəxs idi ki, bir hər gün öz işini yerinə yetirərdi, tələbələrə xidmət eləyərdi. İndi hamamları təmiz eləyərdi, qapını təmiz eləyərdi. Deyir, hətta tələbələrə yalvarardı ki, verin libaslarınızı, yuyum, təmiz eləyim, sizin vaxtınız getməsin, siz elm oxuyursunuz. Deyir, hətta bazara gedəndə gələrdi tələbələrə, deyərdi ki, əgər bəlkə bazardan bir istəyiniz varsa, mən gedirəm. Siz vaxtınızı itlaf eləməyin, mən bazardan sizin üçün hər nə istəsəz alım gətirim. Çox belə, nə cür deyim, nurlu bir şəxs idi. Şeyx Qulamırza deyir ki, mən gecələrin birində təhəccüd namazına qalxmışdım. Qalxdım ki, Allahdan razı-niyaz eləyim, gecə ibadətinə durum, gecə namazına durum. Qalxdım hovuzun kənarında dəstəmaz alırdım, gördüm ki, bu xadimin otağından bir nur saçır çölə. Qədimdə də işıq çox məhlələrdə yox idi. Neft ləmpələrindən istifadə olunurdu. Bir baxdım ki, yox, bu neft ləmpəsinin işığı deyil. Çox nurlu bir nur verir otaq. Bir mən dəstəmaz aldım, yavaş-yavaş gəldim, otağın kənarında dayandım, gördüm ki,
mədrəsəmizin xadimidir, diz üstündə əyləşib, bir kimlənsə danışır. Deyir, danışan tərəf o qədər nurlu idi, nurdan görə bilmədim. Deyir, səs tonunu eşidirdim, amma nə dediyini başa düşmürdüm. Amma bizim mədrəsənin xadiminin danışdığını başa düşürdüm. Deyir, xülasa, gördüm ki, söhbət kəsildi. Mən dayanmışdım qapı kənarında. Söhbət kəsildi və nur söndü. Mən mat qaldım. Ya, bu nə hikmətdir, bu nə nurdur, bu kimlə danışır? Deyir, bir neçə saniyə sonra etdim, xadimin qapısını çaldım, döydüm. Xadim qapını açdı. Dedim, aha, bir şey gördüm otağında. O nur nə idi? Deyir, bu əvvəl dedi, hansı nur? Dedim, aha, indi gördüm, sənin otağında nur var idi. Deyir, gördüm, istəmədi deyə. Dedim ki, əgər sən bu əhvalatı danışmasan, səhər tezdən mədrəsədə hovuzun kənarında durub hadisəni nəql edirəm tələbələrə. Deyir, bunu demişdi, xadim əlimdən tutdu, mən otağa saldı. Dedi, sən ant verirəm İzzət və Cəlalına, bir şərtdən sənə açıqlama verərəm ki, cümə gününün zöhrünə qədər bunu heç kəsə nəql edəmə. Cümə gününün zöhrünə qədər heç kəsə nəql edəmə. Deyir, mən bu şərtə razı oldum və ona söz verdim. Dedi ki, ağa İmam Zaman gəlmişdi otağıma. Dedi, ağa özü gəlmişdi otağıma. Bir iş var idi, bir məsələ var idi, onun üçün gəlmişdi. Deyir, mən dedim, ağa sən hara, İmam Zaman hara? Təsəvvür elə bir dənə xadimdir, mədrəsədə heç gözə gəlməyən bir şəxsdir. İmam Mehdi Aleyhisselam gəlir onun otağına. Və ağa nə üçün? Dedi ki, bilirsiniz ki, İmam Zaman Aleyhisselamın qeybət halətində onun bir sıra dostları və əsgərləri var. Əlbəttə, bunlar 313 nəfərdən ön əsgərlərdir. Bunlar öz adi həyatlarını yaşayırlar və ömürləri bitdiyi zaman dünyadan köçürlər. Deyir, İmam Zaman ağa gəlmişdi ki, bizim bir dostlarımızdan biri cümə günü dünyasını dəyişəcək, istəyirik səni onun yerinə təyin edir. Sən onun yerinə keçəsən. O hədisdə də var, Biharul Ənvarda da qeyd olunur ki, imamın 30 dənə bu həyatında 30 dənə əskəri var. Onlar 3 hissədən ibarətdir. Onlar Outaddır, Əbdaldır, bir də Rizalul Qeybdir. 3 ləqəbdə, 3 qrupdur. Outad, Əbdal, Rizalul Qeyb. Əlbəttə, mərhum Kəhf əmi də Misbahda onun 30 yox, bəlkə 400 nəfər olduğunu qeyd edir ki, 400 nəfərdən ibarətdir. Bunlar öldüyü zaman digərləri onların yerini tutur ta İmam Zuhur eləyə nə qədər. Hətta Ümmü Davud duasında da belə bir tikə var. Deyir ki, وَسَلَّ عَلَى اَوْتَادُ وَالْأَبْدَالِ Salam olsun outadlara və əbdallara. İmam Zaman əleyhissalamın bu dünyada bəzi əskərləri var ki, imam onların vasitəsindən bəzi işlər görür və onlar naməlumdurlar. Onlar nə cür naməlumdurlar? Yəni, şəxs olaraq bilinmir, məsələn, bu outaddır, əbdaldır, ya Rizalul Qeybdir. Təsəvvür edin, bir xadim mədrəsədə bilinmirmiş bu kimdir. İndi bu Rizalul Qeybdir, outaddır, ya əbdal. Bunlardan bu üç hissədən biri dünyasını köçür, İmam Mehdi Aleyhisselam gəlir, bunu təyin edirsən, bunun yerinə keçəsin. Mərhum Ulam Rıza deyir ki, mən cümə gününə qədər bu şəxsi təqib elədim, amma ona söz vermişdim ki, kimsəyə nəql eləməyəm. Deyir, cümə günü sübh idi, pəncərədən baxırdım, gördüm ki, bu çox kədərli gəldi, mədrəsələri təmizlədi, cümə quslu aldı hovuzda, libaslarını cəmləşdirdi, deyir, azanı gözləyirdi, gördüm ki, deyir, bir-bir otaqlara baxır, ağlayır, deyir, tələbələr, haqqınızı mənə həlal edin. Deyir, mən bu səhniyi gördüm və pəncərə arxasında qəhər məni boğdu, hönkür-hönkür ağlayırdım ki, ilahi, gör nə hadisələr baş verir. Biz İmam Zaman ağı görənləri harada axtarırıq, gör kimlərdir İmam Zaman ağı görənlər. Yəni, biz onları o qədər də hesaba gətirmədiyimiz bir şəxslərdir.
Bu dünyada bu cürdür. Ola bilər biz hesaba gətirmədiyimiz bəzi şəxslər var ki, onlar İmam Zaman Ağadan görüşürlər. İmam Zaman Ağa onlara bəzi görəvlər verir. Deyir, azan verilmişdi, azandan sonra bu bir neçə qədəm sonra gördüm, yox oldu. Və mən keçdim hovuzun kənarında, başladım bu cür başıma vurub möhkəm şəkildə nalə eləyirdim ki, ah, xadim necə oldu, xadim necə oldu, tələblər hamı tökdə, o dedim, mənə baş verib. Dedim, ah, xadim hanı, dedilər, yoxdur xadim, tapmadıq. Dedi ki, xadim İmam Zaman Ağanın əskərlərindən idi, İmam Zaman Ağanın əskərlərinin sırasında idi. Bax, bu cür insanlar İmam Zaman Ağanın şəxsiyyətini tanıyırlar. Amma böyük kütlə İmam Zaman Ağanın şəxsiyyətini tanımır. Əlbəttə, İmam Zaman Ağanın şəxsiyyətini tanıyanlara da dəstur verilib, onlar heç zaman İmam Zaman Ağanın şəxsiyyətini tanıyanlar heç zaman o iddianı eləmir ki, biz İmam Zaman Ağayı gördük. Əlbəttə, görənlər sonradan bunlar dünyasını dəyişəndən sonra nəql eləyirlər. İndi İmam Zaman Ağa nə qədər qeybətdədir? Uzun müddət qeybətdədir. Biz kimik? Bu aləmdə İmam Zaman əleyhissalamın nə qədər intizarını çəkənlər var, nə qədər fərəc oxuyanlar var, nə qədər fərəc oxuyanlar ki, fərəcə sadiqdilər, nə qədər şəxs var. Onların sayı azdır. Ona görə İmam Zaman ağa qeybətdədir, zühur eləmir, şəxsiyyəti məhsuldur. Bəzən hədislərdə də var, deyir, ağa elə qeybət eləyəndə intizar çəkənlərin bəziləri İmam Məhdi əleyhissalamdan müxalifət eləyəcək. Onların şəxsi həyatı o qədər önəmli olacaq ki, deyir, hətta İmam Zaman Ağanın bəzi dəsturlarından onlar boyun qaçıracaq. İmam deyəcək, bunu elə boyun qaçıracaq. Əlbəttə, bu tarixdə çox olur, va İmam Əli Əleyhisselamın ta İmam Zaman Ağaya qədər. Olmuyor, olub bunlar. İmamı vəli kimi qəbul eləyib, amma imam hər bir dəsturu verib, baxıb öz şəxsi həyatında o dəsturu ona sərf eləmir, imamdan müxalifətçilik eləyib. Cəməl müharibəsi Həzrət Əmir Əl-Möminin zamanında nə ilə baş verdi? Onlar imamı vəli olaraq qəbul eləmişdilər. Amma bəzi şəxsi məsələləri ki, imam demişdi, siz bu səlahiyyətdən uzaqlaşmalısınız. Çünki bu səlahiyyət sizinki deyil. Nəfsləri icazə verməmişdi, gəldilər cəməl müharibəsi yaratdılar. Ta İmam Zaman Ağa əleyhissalama qədər elə bu cür şeylər çox olub ki, imamın əsrində imamı vəli olaraq qəbul eləyib. Amma İmam Zaman əleyhissalam da öz əsrində bu cürdür, onu vəli olaraq qəbul eləyir, müntəzir. İmam Məhdi əleyhissalam özü zuhur eləyəndə ona bu cür deyək, arxa çevirə və yaxud imamdan müxalifətçilik eləyə. İmam çox qeybətdədir. Bir dördüncü gün axşam müntəzirlərin əməlləri İmam Zaman Ağa təqdim olar. İmam Zaman Ağa bəzən sevinər, bəzən ağlayar. Bir sevinər ki, müntəzirlərimin bir qismi əməli salihdir. Bir ağlayar, bəzən deyər ki, bunlar yalancı müntəzirlərdir. Bunlar intizar çəkənlərin əməl dəftərləri niyə bu gündədir? Biz həqiqətən doğrudan da gələk əməllərimizə biraz diqqət edək. Əlbəttə, Allah istəyən qul kimi yaşamaq lazımdır. İmam Zaman əleyhissalamı da əgər özümüzü ona əsgər hesab eləyiriksə, onu özümüzə imam biliriksə, gələk imam istəyən kimi bu dünyada nə deyə yaşayaq. Allah ant verirəm İzzət və Cəlalına. Allah inşallah İmam Zaman ağanın zühurunu təcil eləsin, ağanın qeybətdən xilas eləsin, gələn günlərimizi xeyirli və bərəkətli qərar versin. Və salamu aleykum və rəhmətullah və bərəkətullah.